Ne Bir eləmək xəbərimiz mümkündür? var. 6 ay görüşüb Sevinci təhqir eləyib. Ağzına gələni yazıb Sevinci haqqında. Sevinç Osman kızı hakkında da. Bəli, bəli. Niye onu sevineceğim, ne işi var ki? Ne bileyim, dünən Sevinç bir kəlmə söz deyib onun haqqında da mən qulaq asmamışam. Bayağı mənə dedi ki, bəs Ramiz Yunus deyəsən efirdə deyirmiş ki, hardadır 6 ay görüşüb, niyə gedib Almanya'ya? Nə bilsə belə bir söz deyib. Hərçənd Ramiz Yunus'un onu demək haqqı yoxdur, özü ondan da uzağa gedib, Amerika'ya gedib. Nəysə, orada danışmış, Sevinç deyib ki, onun adını çəkməyin, xahiş edirəm, lazımdır. Nəsə dedi, belə bir şey demişim. Amma bugün 6 ay çox pis yazıb onun haqqında. Çox təhqir edib. Bilmirsən, bu professor adı daşıyan eşşəkdir, bu və yaxud da bu hansı bir oyunun içindədir. Çünki sən universitetlərimizin alim, tədqiqatçı, min dənə yerdə olmuşsan və bütün bunlardan sonra necə təhqir elədi? Çox ağır formada. Professor adı daşıyan adam, professor adı daşıyan o ifadələri işlədirsə. O ümumiyyətlə deyən. Belə o bir dəfə bir yazı yazmışdı legitimli ilə bağlı. O qədər dair legitimli haqqında ümumiyyətlə. Buna siz ağıllı deyirsiniz, nə bilim professor deyirsiniz. Yox, ey qardaş, bu adam ağıllı. O qədər dair səhti münasibət və bunu açıb deməyə, bunu açıb bilsən, təsəvvürü olmadığı, bilmədiyi mövzu haqqında əlaməli eləməyi bu adam tam söhbət bundan gedirik. Bu dərəcədə tərbiyəsizlik olmaz, bu dərəcədə səviyyəsizlik olmaz. Necə bunu eləmək olar ümumiyyət? Tərbiyəsiz adamdır. Mən bir dəfə onun haqqında nəsə yazmışam, yadıma gəlir çəmi. Bu nə vaxt yazıb ki onu 6 ay? Mən onun səhifəsinə baxıram, görmürəm axı. Yəqin bu gün olub. Ümumiyyətlə, axşamınız xeyir. Ümumiyyətlə, onun leksikonunda həmişə tərbiyəsiz sözlər olubdur, üstünlük təşkil edibdir. Şeydi, xəstə, onda bir şey var, ciddi bir psix problem də görünür. Bədbəxt özünə çox vurğun adamdır. Açıq aşkar görünür. Bulaq biabırçılıq. Sən adam özünə hədsiz vurğun olanda belə çox biabırçılıq. İndi yəqin Sevinc də bunu yıxıb sürüyəcək də. Nə təhqirlər? Qeyri səmimi, fırıldaqçı. Xalq arasında bəyənilir. O da Aslan İsmailovdur, bəyənirlər də cəmat hələdi. O da onlara əsas verir ki, özlərini hələ böyük yaparsınlar, professor kimi. Namizəd və yildir. Var, dünyanın hər yerində, hər cür, belə hətta başdan xarab hərəkətlər eləyənlər, səfi hərəkət eləyənlər, tərbiyəsiz ifadələr işlədənlərin də var, doğruyası var. Var, amma onu mən inanmıram ki, əvvəlki qədər ona diqqət olsun və getdiyicəndə azalacaq. Onun da səbəbləri var. Məsələn, 6 ay ona görə elə populyardır ki, çoxlu tələbələri var. İstəyir-istəməz tələbələr də müəllimlərinə necə gedirlər o texnik dəhər tərəfini deysək, like edirlər. Var, var. Bizdə, bizim cəmiyyətdə vardır. Filan kəs mənim müəllim olub. Müəllimin olub. Müəllim biz həmişə ilahiləşdirmişik. Bəli, bəli. Çox təəssüf ki. Yəni, onu demək istəyirəm ki, əgər bir adam müəllim o səviyyə düşürsə, tələbə də fikirləşməlidir. Axı, bu müəllimin səviyyəsi deyil. Müəllim özünü başqa cür aparmalıdır. Müəllimin davranışı deyil. Onun danışığı müəllim davranışı deyil. Onun əxlaqı müəllim. Onu heç vaxt auditoriyaya buraxmaq olmaz. Adam tərbiyəsizdir. Sən çıxıb Sevinç haqqına deyirsən fırıldaqçı. Sevinç kimə fırıldaq eləyib? Ay, tərbiyəsiz. Sən bir fakt qoy da. Gözəl. Laf Sizi tutacaqlar. Bu dağda benim korulcusu burada gelip çıkıyor. Aynı dağda benim. Sizi tutacaklar. Korulcusu 5 ev o tarafa gitmez o kişi saymıyor.